qoca dağlar, qarlı dağlar başında. Bir qız sevdim eşdirmə şalvar başında. Almazı tapın mənim üçün, almazı! Rüfətə mən demişim, polisə xəbər etsin. Bizə bu uşaqdan narahat olmayın. Səndən soruşuram, almaz hardadır? Sağ. Qəssab Arifin bacısı görüb, burdan kesilmiş. Nədir, cəmaat sənə görə gözünü bağlamalıdır? İlahi, birdən bilməzsəm, almazı tapıb evə gətirərsəm. Nə bilim, ev bəlkə yalandır. Nənə. Can. Nənə, get Kamiləmi gilə. Hə. Xəbər elə ki, almaz Bakıya gedib. Arif, ev işin yas olacaq. Mən də qarın ağrısı çəkəcəyim. Deyəcəksən ki, qızım niyə durub gəlib sizə? Almaz şəhərə mən qula sağlam. Və sonra bu qız gedib Bakıda Seymurun boğazına keçsə, onda nə təhər olacaq? Gəl yaxşısı, mən sənə nömrəni verim. Hökmə deyir ki, Almaz çıxıb gedib. Seymur qarşılayıb onu aparıb evinə. Bu xəcalət öldürəcək. Əmoğlu da məni 1500 manata görə girincə eləyib neçə gündür. Gedib kətdə camaatın içində hay yayırsan ki, şəhərə əxlaqsızlığa gedir. Seymur də elə tapşırdı ki, ev tapım sizi yerləşdirim. Bizdə riyazət müəlliminə ehtiyac yox. Kəsdiyim ətin bərəkət haqqı. Pulu bu gün saxdırmasan, dünyanı dağlara. Qərbəlim, mən sizi çox etibarlı adam bilirdim.
Gəlib müəllim. Gəlib müəllim. Gəlib müəllim. Xoş gördük Gəlib müəllim. Xoş gördük. Bəli, sizin şagirdiniz həyat. Siz hara, bura hara gəlib müəllim. Mən Bakıya təzə köçmüşəm. Belə bu yaxınlarda yaşayıram. Sən nə edəcəksən? Mən bu tədris mərkəzində biznesin idarə edilməsi, marketinq üzrə dərs deyirəm. Nə gözəl, universiteti bitirdin yəni. Bəli, bəli, bu illəri bitirdim universitetə. Qərib müəllimə daha ölüm yoxdur. Şagirdi, universiteti bitirib, indi müəllimi ilə çiyin-çiyinə dərs deyir. Çox gözəl, Qərib müəllim. Deyirəm, Qərib müəllim, siz öz əlaqə nömrənizi mənə verərdiniz? Hə, əlbəttə, əlbəttə. Mən sizinlə zəngləşib görüşərdik. Buyurun. 323-78-82. 50 də var, 55 də, ikisi də. Laf gözəl. Oldu Qərib müəllim. Mən sizə mütləq zəng eləyəcəm. Sağ ol. Sizi görməyimə həqiqətən çox şad oldum. Sağ ol. Sağ ol, görüşərik. Görüşərik. Sağ Kefin yoxdur. Yuxuluyam. Qoluqlu yuxu görmüsən? Bə. Hı. Bəs həmişə bu vaxtlar belə eləmirdin? Həmişə görürəm, bu vaxt... kefin yoxdur. Həmişə bu vaxt üzümü görsən ana, evdə oluram mən. Hı, başa düşdüm, sən niyə eləyirsən? Məktəbə görə, hə? Eyləyirəm axı. Darıxma, ata gedib bugün yaxınlıqdakı məktəbdən danışacaq. Sabahda inşallah gedəcəksən dərsə. Dora gedib? Yox, gedib bacını yola salmaq universitetə. Gələcək bir yerdə yemək yiyəcək, sonra gedib danışacaq. Mən gedirəm onda. Gedirəm. Yumurta yiyirsən? Sən yiyirsən? İstəyir. Ata gəlsin, o isə mən də yiyirəm. Yaxşı. Kitaplara bax, buradan yaz. Nəsə yenə lazım olsa, Müşahibə xanım buradadır. Deyəsən ki, ömək edin, yazsın. Gətirdim. Deyirəm, burada yaxşı istidir. Almaz da üşüməz. Soyuq olsa, oxucu gələr bura. Sizin otaq soyuqdur ki? Yox. Nə olsun? Soğuk değil. Bile bilirsin de. Ya. Yaxşı, oldu. Sağ ol. Gel. Ne
sonra İlahənin bir şey sabırasın. Nə qədər ki, iş tapmamışam, aparacam. Qoy aparsın, səhər idmandı. İş tapandan sonra da aparmayasam? Bax, görək, dəyəli. Deyirəm, bəlkə mən də iş axtarım. Sən işləməmsən, axış vaxtı. Eyb yox, yavaş-yavaş öyrənərəm. Kəndə baxma, burada dörd divar arasında bağrım çatlayır. Anamıza girəməmişdə. Danışmışam sər-sər. İndi deyir, almaz Seymurla. Seymurla bir yerdədir. Bəs, Kamil nə deyilmiş? Kamil yazıq nə deyəcək? Deyirlər, baş götürüb kənddən çıxıb. Sən hər gün sən atan gətirəcək dərsən? Evet. Əqin bir-iki gün gətirər, sonra yorulur. Nədir? Mən aparıb gətirmədən yorulur. Şeytanlıq edəmədir. Özüm sən ki, mənə məhəl edəmədir. Sənlə ömrümün axırına kimi yol getirməyə hazıram. Əgər sən yorulmasan. Yorulmaraq ki, amma indi yorulmuşam. Deyirəm, bəlkə kinoya gedək? Ey, görən olar. Görsünlər də. Bura sənin üçün kənd deyil ki. Aa, Ruslan, salam, necəsən? Çoxdan da görsənməsən. Nə deyirsən? Gedirik kinoya. Popcorn alacağım orada sənə. Əsas kinodur, yoxsa popcorn? Əsas... popcorn. Onda ora anar apar. Qardaşımı deyirəm, o popcornu çox sevir. Mən bugün kitabxanaya kitabları aparmalıydım. Öz də kitabları qaytarmasa, bir də mənə kitab verməzlər. Yaxşı da, ilahə, gönlünsə gündür görüşmürük. Sonra da apararsan kitabları. Sonra axı kimlə? Anar apara bilməz. Sən də popcorn verərsən ona. Anar? Ana kitabxananı tanımıraq. Bəlkə anama zəng eləyim aparsın, hə? Yox, onu da gerə nəsə bəhanə uyduraq. Bəhanə? Bəhanə məndə nə qədər istəsən. Doğru da? Yoxdur, ıstıdır. Deyir, Seymur yoxdur burada. Ev tapdı mənə. Birazdan metro yanında görüşəcək. Leyla, mən tapşırıqlarımı bitirdim, sağ olun. Yaxşı, gəl. Nə vaxt lazım olsa, gəl burada. Nə cür istəsən, material var. Olmaz. Peki, getməyəsən. Seymur tapşırıqsa getməliyə baxalım. Seymur tapışıbsa, özü sənə niyə xəbər eləmir axı? Yəqin imkan olmuyor da. Hər halda bəlkə gözləyəsən, özü gəlsin. Sən narahat olma, Leyla xanım. Əgər Seymur tapışılmasaydı, onun telefonu o adamda nə gəzirdi? Hı? Nə biləm, ehtiyatda ol. Narahat olma. Otağımdayam, nəsə lazım olsa xəbər elə. Yaxşı. Thank you.
Remember straight gray's eyes. For what we believe if we hide. Maybe we can make. Ha Orhan. Neyinirsen Seymur, ne var ne yok? Atarsan kardeş. Sağ ol, sen necesin? Ben işte. Müdürün kostümünü aparıram. Haa. Bak yaxşı. Sen neylesin, kentte ne var ne yok? Eşi gördüğün kentte eşittiğin de haberler. Hamı Almaz'ın kentten başa kaçmağından danışır. Gelip seni tapmıyor burada. İrak İrak, hay Orhan. Mən belə asanlıqla tora düşən oğlanlardan da öyləm, bilmirsən? Seymur, balıq öz xoşuna olanda tora düşmək istəməz. Balığı tora düşürürlər, ha. Məncə biraz ehtiyatlı olsan yaxşıdır. Bu nömrəvi bilmir ki, ha? Yox, bilmiriz. Bu nömrəni də bilmir. Lap yaxşı. Hə, bu nömrəni heç nənəm də bilmir. Niyə? Hacı arvatdır da. Ötürüb eləyərlər nömrəni, sonra gəlir hamısından. Başboş, yalamsan cavab ver. Yaxşı heç kim bilmir. Mənim də işim gücüm var, sən Allah deyən görüm. Hə, aydındır, aydındır. Narahat olma qardaşım, oldu. Yaxşı. Oldu. Oldu, sağ ol. Dəyişir deyəsən. Görmədim. Neynədiniz? Heç. Ana ilkin anasına biraz təsəlli verdi. Sonra çay içdik, gəldik. Sən neynədin? Niyə gəlmədin bizlə? Nə bilməyə. Ay qız. Dün baş batmış Almazın adından istifadə edib bəlkə Rüfətlə görüşə bildim. Nə oldu? Nə olacaq? Heç Rüfət nə mənə cavab verir ki? O nə də ayda? Aa, kitap. Ay kız açandan kitap okuyan olmuşsan. Niye gizledirsen? Ay da niye gizledirsen? Ana! Kitaptı da kitap. Kitaptı da niye gizledirsen? Bak bunu da. Niyə uğramsan? Yenə köyün adətlərindən əl çəkməmsən? Ayda, niyə uğramsan? Ay qız, dur apar cəmatın kitabını qaytar, biraz tez ol. Aparın nə deyimi? Bunu uğrayanda düşünərdim, aparıb nə demək lazımdır? Ya apar qaytar, yoxsa anaya hər şey deyərəm. Keçinləki zibillər bir də. Dur apar qaytar, tez ol. Demirəm sən apar qaytar. Nəsə uydurub deyərsən, dur. Dur da, ay qız. Dur da, dur. Yaxşı, da. Ana! Yaxşı, yaxşı. Ay, ana! Yaxşı, aparım. Bizdir bir qızla bizi. Üstünə çıxarsın. Çox uzaqdır. Yaxşı, 5 dəqiqə bir yoldur. Burada gedim Leyla xanıma deyim.
Mənim üçün, sağ ol. Mənim qızım buradan kitab götürmüşdü, onları gətirmişəm. Yaxşı, qalma gəl. İlahə. Yaxşı, amma gedirsən də. Dəyişdin əyni? Dəyişdim, hə, çox sağ ol. Mütləq əlaqə saxlat, zəngin gözləyəcəm. Çox sağ ol, mən şükür. Valla, bir də sizi narahat eləmək istəyirəm. Yox, narahat eləmirsən. Buyurun. Amma deyəsən, gecə burada qalmağımla işçilər şübhələnib. Neyim, evdəki vəziyyətimi bilirsən də, evə apara bilmədim səni. Bilirəm. Çox sağ olun, hər şeyə görə. Sizlə əlaqə saxlayacaq. Hamısı yerində. Xoşuna gəldi. Çox, çox sağ olun. Təşəkkür edirik. Sağ olun. Yaxşı. Sağ olun. Nə istəsən, deyərsən götür. Yaxşı. Leyla, Safura. Dayqız, sən hara, bura hara? Burada işləyirsən. Hə, burada işləyirəm. Atdım məlim, əli keçmişəm kitabxanaçılığa. Yaxşı gəlməsən. Sən oğludur. Hə, mənim oğlum. Xoş gəlməsəm. Çox sağ ol. Anar, Leyla xalanla biz bir ildə eyni vaxtda universitetdə oxumuşuq. Mən elə biləm, sən elə universiteti qutarandan kənddə yaşayırsan. Kənddə yaşayırdıq. Qızım universitetə girəndən sonra bura yığışıb gəldik. Sən qızın. Mənim qızım. Maşallah. Vaxt necə tez keçir, ya qız. Heç demə. Çox tez keçir. Gəl, gedək otağımda oturaq, bir dərdləşək, söhbət eləyək. Tələsmirsən ki? Yox, yox, vaxtımız var. Müşahibə xanım, qızlara deyin zəhmət olmasa bizə çay versin. Maşallah, heç də içməmsən. Daha da yaxşı olmuşsan, yəni. Mirasın yerini ilkinə də deyil. Vay xala, başa düşdü. Bizim də canımız yanır ilkinə görə. Vallah, biz də istəyirdik, ilkin orada çox saxlasın. Amma bilirsən xala, babam deyir ki, o mirasın bizə heç bir köməyə dəyə bilməz. Deyir, onu öz sahibinə qaytarmaq lazım. İşte, kim alacaq? Yəni, almazı deyil. Sən də rahat ol. Hökümət! Ay hökümət! Hökümət! Gəl, gəl ay Cəvahir. Gəl otur. Hə, indi nə loğ xəbərlə gəlmişsən üstümə? Qoy bir ağzım açım da sözümü deyim. De. Deyirəm ki, bax, bu nə tər olasıdır? Nə tər olasıdır? Adətimiz var. Elin qayda qanunu var. Hər halda oğlun Seymurə toy eləyər. Gəlsinlər. Mən də Kamillə danışaram, onları qəbul eləyər. Sən nə danışırsan, ay arvad? Nə toy, nə adət, nə ilkilik, nə nişan, sən nə danışırsan? Almazdan Seymuru deyirəm da. Qoşulub gedən elə bircə bunlar deyil ki. Niyə nə? Gəlib barışsınlar, toylarını eləsinlər və salam. Dayan görüm, ay arvad. Kim qoşulub gedib, mən başa düşə bilmirəm. Seymurdan almaz da. Onu sənə kim dedi, ay Cəvahir? Bir yerdə getməyiblər. Seymur əvvəl gedib, almaz da onun arxasınıza gedib. Amma nə fərqi var? Gedib orada birləşiblər. İndi də bir yerdədirlər. Doğrudan deyirsən, ay Cəvahir? Oğlun gəlinin sənə xəbər verməyib.
sənin xəbərin yoxdur bunlarda. Deyiblərim məni, amma toy nişan barədə bir söz deməyiblər axı. Heç narahat olmayın. Kamil də pis adam deyil. Gəlsinlər, barışsınlar, toylarını eləsinlər. Almaz da hani küçük yetimçiliklə böyüyən qızdır. Kamil də onun toyunu görə, azdan çoxdan cəhizini verər. Vallahi Cevayev, mən sənə bir söz deyə bilmərəm. Mən oğlumla gəlinimin işinə qarışa bilmərəm. Onlar şəhərdə, mən burada. Bir söz deyə bilmərəm sənə. Mən də vallahi gəldim ki, bir xəbər verim də. Bilmirəm. Heç nə deyə bilmərəm Cevayev. Səydin bu qədər ağlayasın, kilsəyini gətirməzdim bu kəndə. Niyə elə deyirsən? Bizim qrupda bütün uşaqlar o filmə baxıb. Özdə onlar danışanda mən qalıram sonra fransız. Fransız nə idi? Hə? Sizin kəndin adı nə idi? Elə danışsan ki, elə bir sən ölüm çəkdən gəlməmsin. Sən nə var, səndən küsur. Yaxşı. Bak, gedək oradan sən bilən bir alın. De görüm, o nə kitabı idi qoymuşdun ora? Nə kitab? İşim var idi orada. Ay qız, sözü fırlatma, mən hər şeyi görmüşəm. Gedibində hər şeyi mənim kişiyə danışacaq. Yaxşı, getmə. Kitab idi, götürmüşdüm oxumağa, indi də gətirdim qaytarmağa. Bəlkə oğurlamışdın, hə? Hı? Gedibində danışırım hər şeyi mənim. Getmə, nə olar? Yaxşı. Onda ya hər şeyi mən deyən kimi edəcəksən, ya da səhərdən hay düşəcək ki, aydan oğurudur. Nə istəyirsən, nəsən? Bundan sonra evdə nə baş versə, hamısından mən xəbərdar edəcəksən. Yaxşı? Yaxşı? Yaxşı. Ay, sağ ol. Yaxşı. Mən sənə zəng edərəm. Deməli, maşını mənə vermirəm. Mən gedirəm. Amma sən düz eləmirsən, İsmail Məlli. İki qardaşın arasına girmək düz hərəkət deyil. Qardaşımın malı mənim malım. Nə fərq var, ə? Xahiş edirəm, bulanıb qardaşımla təllirəm. Əmanətə xəyanət eləmək mənim işim deyil. Buna nə olur İsmail Məllim? Pəncərəm bağlı. Gidib girmişsən camatın evinə, lampanı götürmüşsən, gözümü yandırıram. Lampa ilə iş düzəlir bəyə. Sən nə vaxt ağalla alacaqsan? Nə bilim, valla. Elə bil işlərimin üstünə itirib. Gördün də hər şey özün. Bir tərəfdən sənə borcum, o biri tərəfdən də töyləmin yanması. İsmail müəllim, bilirəm sənə borcum var. Tikinti də mənim uzbatımdan dayanıb. Polisdən çıxan kimi gəldim sənin yanına. Mənə çox kömək eləmsən. Kəsdiyim mətin bəri 2 dakika, bunların hamısını bilirəm. Amma mənim tövləmi yandıran adamla əl çəkən deyiləm. Dedim, ağıllı ol, biraz səbirli ol. Mənim yerim olsun, nə inəyirsən? Tikinti qalıb yarımçıq. Bu gün sabah da qərib müəllim gəlir. Onun yanında xəcalət deyəm. Sən niyə xəcalət çəkirsən? Qoy, mən xəcalət çəkim ki, borcun içində itib batmışam.
Qərib müəllim maşını mənə vermişdi ki, satdırım. Bu tərəfdən maşını oğurlayıblar. Oğurlayıblar? Hə. Kəsdiyim mətin bərəkədə haqqı. Yaxşı ki, içərdə olmuşam. Yoxsa deyərdilər ki, maşını qəssab Arif oğurlayıb. Sən heç ağırlanmadın da. Hə, dur, ged, işimlə məşğul ol. Borclar bu qaytar. Bir də bu miras məsələsini eşitib, almaza göz dikmə. Ayıbdır. Geri. Gedərəm. Mənimki ayıbdan kəsib. Amma kəsdiyim ətin bərəkət haqqı mən bilirəm nəyə niyəcəm. Nəyənirsən elə, pulu qaytar. Mən tikintini qutarmalıyam. Yaxşı. Sağ ol. Qaytararam. Nə oldu abi, bu almaz əməliyyatı qutarmadı? Az danışa də, almaz əməliyyatı, almaz əməliyyatı. Yox bir, brilliant əməliyyatı. İşdən biləndə elə bilər mən burada mafiya başçısı zadam. Əlimə nəsə keçir bu işdən. Abi, sən bu mafiyozdan nəyə nəsə keçdən? Bəs də Orxan, zarafatın yeri döyür. Nə oldu, bebebe? Orxan, sən Allah düzünü de, sən dəqiq bilirsən ki, Almaz gedib Seymuru tapmayıb şəhərdə? 100% bilirim. Yox, Seymur ilə danışdım. Mən nömrəsini ver, mən də danışım da, nə olar? Başa düşmədim. Sən mənə inanmırsan ki... Uff, Orxan, inan başımı elə itirmişəm ki, bilmirəm kimə inanım, kim qalsın. Seymura zəng eləyirəm, telefonu başqası götürür, deyir, bu Seymurun nömrəsi deyil. Oğluma, gəlinimə zəng vururam, deyirlər ki, biz almaz zat görməmişik. Lap yaxşı, da niyə nə yapıyorsan ki? Ay Allah, bu Cəvahir də deyir ki, Almazla Seymur bir yerdədirlər. Ay, bu Cəvahirin də... Sən bilmirsən ki, o səni hirsləndirmək istəyir? Yox, yox Orxan, məni hirsləndirmək üçün xalq öz balasına şər atmaz. Yox, bu, burada nəsə ayrı bir şey var. Mənə elə gəlir ki, Seymur... Qızı aparıb ata-anasından gizli bir yerdə saxlayır. Bibican, o sənə ilə gəlir. Yox, yox. Bacana bilim belə. Almazla bacara bilim verəm kimnaz. Çox
Çuxarı köyüm böyütdüm, olmazsın. İstəmədim anasızlığımı hiss eləsin. Bax, axırda belə. Baş götürüb gedib kətdən. Mən indi onu harada axtarım? Başı bitirmişim. Bakıya gedəndə, Arif ona pul verib ki, kiməsə çatdırsın. Qəlim də cibin kəsib götürdü. Uuu, aman olsun. Sən 1500 manat pul nədir ki, sən ondan yana mən bu oyda adamı girinc eləmişsən. Qulaq as, qulaq as. Mənim dilim hamın yanında qısadır. Haralardasan? Hamı səni axtarır. Telefonlara da cavab vermirsən. Başın zaman geri sabırsan, hiç olmazsa da durdur. Temizletilmeye lazım.